Azərbaycan Respublikası Konstitusiyasının 46-cı maddəsinə əsasən hər bir şəxsin, hər bir vətəndaşın şərəf və ləyaqətinin müdafiəsi hüququ vardır. Ümumiyyətlə şərəf və ləyaqət anlayışı subyektiv olduğu üçün şərh eləmək bir qədər çətindir. Buna baxmayaraq Azərbaycan Respublikası Cinayət Məcəlləsinin kommentariyası belə şərh edir ki, şərəf mənəvi dünyasına, əxlaqi dəyərlərinə görə ictimaiyyət tərəfindən şəxsə verilən qiymətdir. Ləyaqət isə şəxsin özünə verdiyi qiymətdir eyni əsaslarla. Bu çalışacağam ki, həm cinayət hüquqi, həm də ki, mülki hüquqi perspektivləri izah etməyə çalışım. İlkin olaraq cinayət hüququ perspektivindən başlayaq ki, Cinayət Məcəlləsində deməli təhqir, böhtan və yaxud anonim hesablar açmaqla təhqir etmə və ya böhtan etmə maddələri təsbit olunmuşdur. Bu maddələr müvafiq olaraq Cinayət Məcəlləsinin 147, 148 və 148-1-ci maddələridir. Bu maddələri iki yerə ayırsaq, yəni birinci təhqir və böhtanı, ikinci isə anonim hesab açmaqla təhqir və böhtanı daha yaxşı olar. Çünki təhqir və böhtan ittihamın xüsusi qaydasında həyata keçirilir. Bu nə deməkdir? Bu o deməkdir ki, şəxslər yalnız şikayət ərizəsi verməklə cinayət işini başlada bilərlər və yaxud araşdırmanı başlada bilərlər. Yəni fakt əsasında cinayət işi başlamır. Və ictimai xüsusi ittihamda isə, yəni anonim hesab açmaqla təhqir etmə isə ictimai xüsusi ittihamda, yəni belə olduqda fakt əsasında prokuror da iş başlaya bilir. Digər fərqlərindən biri isə təhqir və böhtanda şəxslər barışdıqda, barışıq sazişi imzaladıqda məhkəmə müşavirə otağına gedənədək iş üzrə icraata xitam verilə bilər, amma digərində isə xitam verilməyə də bilər. Yəni sonuncu maddə, yəni anonim hesab açmaqla təhqir etmə və böhtan etmə daha sonra əlavə olunub, 2016-cı ildə əlavə olunub və görünür qanunverici onu daha təhlükəli əməl olaraq şərh eləyir. Bu əməllər, ümumiyyətlə böhtan dedikdə nə nəzərdə tutulur? Böhtan hər hansısa bir şəxs barəsində həqiqət olduğunu, yəni yalan olduğunu bilə-bilə onun şərəf və ləyaqətini alçaldan, ləkələyən məlumatların yayılması nəzərdə tutulur. Təhqir isə eyni məzmunda sadəcə şərəf və ləyaqətin alçaldılmasını əhatə edən məlumatlardır. Burada üç əsas meyar var. Birincisi, yayılan məlumat şərəf və ləyaqəti ləkələməlidir. İkincisi, məlumat yayılmalıdır. Bunlar nə deməkdir? Məlumatın yayılması dedikdə Ali Məhkəmənin plenum qərarı bunu belə izah edir ki, iki nəfərdən çox şəxsin görə biləcəyi, qavraya biləcəyi hər hansısa bir vasitə ilə məlumatın paylaşılması, məlumatın yayılması hesab olunur. Ləkələmə ilə bağlı isə məhkəmələrdə praktika belədir ki, adətən məhkəmə lingvistik ekspertiza təyin edir və bu ekspertiza nəticəsində də müəyyən olunur ki, həmin ifadə şəxsin ləyaqətini və yaxud da ki, şərəfini alçaldıcı bir ifadədir, yoxsa yox. Digər məsələ isə böhtan cinayətinə münasibətdə bu məlumat həqiqətə uyğun olmamalıdır, yəni yalan olmalıdır. Bu üç meyar əsasında məhkəmə müəyyənləşdirir ki, bu cinayətdir, yoxsa cinayət deyil. Ümumiyyətlə onu bilmək lazımdır ki, cinayət hüquqi yolla gedəndə şəxslər sadəcə cinayət hüquqi yolu seçirlərsə, təqsirləndirilən şəxsin belə deyim, sadəcə cəza almasına nail ola bilirlər. Yəni bu maddələrin sanksiyası nə nəzərdə tutur? Cərimə cəzası və ya azadlıqdan məhrum etmə, islah işləri və s. Yəni 1500 manatadək və yaxud da ki, böhtan cinayətinin ağırlaşdırıcı halı varsa 2000 manatadək cərimə və yaxud da ki, 6 ayadək, 1 ilədək azadlıqdan məhrum etmə. Bu ümumiyyətlə praktikada daha çox cərimə cəzası seçilir, amma onu bilmək lazımdır ki, cinayət hüquqi cəza olaraq cərimə seçilirsə belə, bu yenə də məhkumluq yaradır və şəxsin gələcəkdəki fəaliyyətinə təsir eləyir. Müəyyən məhdudiyyətlər yaradır onun üçün. Digər anonim hesab açmaqla böhtan və ya təhqirdə isə yenə prokuror öz təşəbbüsü ilə də başlaya bilər, şikayət əsasında da başlanıla bilər. Onun da sanksiyası yenə 1 ilədək azadlıqdan məhrum etmə və yaxud da ki, eyni zamanda cərimə cəzalarıdır. Sadəcə burada aydınlaşdırılmalıdır ki, ümumiyyətlə Azərbaycanda belədir ki, təcrübə hər kəs, çoxluq daha doğrusu birbaşa polisə müraciət edir ki, məni təhqir ediblər, mənə böhtan atıblar
mənim şərəf və əlaqətimi alçaldıblar. Amma burada aidiyyəti müəyyənləşdirmək lazımdır. Təhqir və böhtan üzrə, yəni 147 və 148 üzrə aidiyyət məhkəmədir. Yəni şəxslər polisə də müraciət eləsə, polis aidiyyəti üzrə o işi məhkəməyə göndərməlidir və göndərir. Digər anonim hesablar açmaqla təhqir və böhtan etmədə isə aidiyyət Azərbaycan Respublikasının prokurorluğudur. Yəni adətən polisə müraciət edirlər, amma polis aidiyyəti qurum deyil və polis ola bilər ki, sadəcə izahat alır və iş üzrə materialı aidiyyəti üzrə göndərir. Bu məsələnin mülki hüquqi konteksti isə, yəni eyni zamanda şəxslər cinayət hüquqi müraciətdən əlavə də mülki hüquq olaraq, bərabər hüquqi tərəflər olaraq məhkəməyə müraciət edə bilər ki, mən təhqir olunmuşam və yaxud da mənim haqqımda müəyyən böhtan əməlləri olub ki, mən buna münasibətdə zərər görmüşəm. Bu da mülki məcəllənin 23-cü maddəsinə əsasən istinadən həyata keçirilir və ya kütləvi informasiya vasitələri haqqında qanuna əsasən həyata keçirilir. Həmin mülki məcəllə belə bir hüquq verir ki, şəxs müraciət etsin məhkəməyə və desin ki, mənim haqqımda yayılan bu məlumat yalandır və qarşı tərəf bu məlumatı təkzib eləməlidir və yaxud da ki, nə qədər maraq səslənsə də məndən üzr istəməlidir. Məhkəmə praktikası necədir? Məhkəmə praktikasında bu tələblər mənəvi zərər istisna olmaqla daha çox təmin olunur. Yəni şəxsin üzərinə üzr istəmə öhdəliyi qoyula bilər. Yəni məhkəmə belə qərara gəlir ki, tutaq ki, mən kimisə təhqir eləmişəm və yaxud da kiməsə böhtan atmışam. Bunu sübut eləyə bilmirəm ki, bu həqiqətdir və məhkəmə mənim üstümə o öhdəliyi qoya bilər ki, sən böhtan atdığın adama və ya şərəf və əlaqətini alçatdığın, səhv məlumat yaydığın adama məktub yaz və onun hüquqi ünvanına bu məktubu yolla. Və yaxud da ki, mən kütləvi informasiya vasitəsiyəmsə, yalan məlumat yaymışamsa, məhkəmə deyə bilər ki, sən həmin məlumatları sil, eyni zamanda onu təkzib elə və bunu paylaş. Mənəvi zərər baxımından isə sırf bu şərəf və əlaqətin alçaldılması kontekstində mənəvi zərərlər çox da təmin olunursa da simvolik məbləğlərdə təmin olunur. Yəni ortalama deyə bilərik ki, 1000 manatadək məbləğdə mənəvi zərərlər təmin olunur ki, onların da bir çoxu məhkəmə xərcləri, lingvistik ekspertizalar və s. cəlb olunur. Ümumiyyətlə, yəni bu iki istiqamətin, yəni mülki hüquq istiqamətin və cinayət hüquq istiqamətinin əsas fərqləri bunlardır. Cinayət hüquq istiqamətində əgər gedilirsə, burada nail olunan belə deyim, nəticə şəxsin dövlətə cərimə ödəməsidir. Mülki hüquq istiqamətdə gəlirsə, nail olunan cərimə üzr istəmə öhdəliyi və yaxud da ki, çox simvolik məbləğlərdə mənəvi zərər ona ödəməsidir. Yəni burada zərəri müəyyənləşdirmək çox çətindir ki, zərər nədir və ya nə qədərdir. Həmçinin burada belə deyim, məhkəmələr tərəfindən nəyin təhqir, nəyin tənqid olduğunu müəyyənləşdirmək də çox çətindir. Çünki bu çox subyektivdir. Hər kəs üçün təhqir fərqli bir şey ola bilər və yaxud da ki, bir şəxsin təhqir olaraq qəbul elədiyi bir şey digər şəxs təhqir olaraq qəbul eləməyə də bilər. Dolayısıyla məhkəmənin yaratdığı presedent, yəni qərarlar da onu göstərir ki, hələ ki belə bir meyar formalaşdırıla bilməyib ki, nə təhqirdir, nə tənqiddir. Amma misal üçün Cinayət Məcəlləsinin kommentariyası deyir ki, ümumi ifadələr təhqir deyil. Yəni misal üçün filan kəs xəsis adamdır, mənfəətpərəst adamdır. Bu ifadələr təhqir cinayətinin tərkibinə yaratmır və yaxud da ki, böhtan cinayətinə münasibətdə də kommentariya deyir ki, əgər mən hər hansısa bir ifadə demişəm, qarşı tərəf deyir ki, bu böhtandır. Mən gedirəm məhkəmədə sübut edirəm ki, mənim dediyim ifadə həqiqətə uyğundur. Yəni ola bilər ki, şəxsiyyətin həqiqətini alçaldıb, amma həqiqətə uyğun ifadədir. Bu zaman da cinayət məsuliyyəti istisna olunur və istisna olunmalıdır. Burada sübut etmə yükü bu böhtanı edən və şəxsin üzərindədir, yəni məlumatı yayan şəxsin üzərindədir ki, o sübut eləməlidir. Ümumiyyətlə son zamanlar, yəni son 10 illik belə deyim dövrdə bəzi Qərbi Avropa ölkələrində bu difamasiya dediyimiz, yəni təhqir, böhtan və bu kimi cinayət əməllərinin dekriminallaşdırılması tendensiyasına rast gəlinir. Yəni burada məsələ odur ki, real zərəri müəyyənləşdirmək çətindir və eyni zamanda bu meyarın, yəni nəyin təhqir, nəyin tənqid olduğu meyarının müəyyənləşdirməsi çətindir. Həmçinin bəzi hüquq araşdırmaçılarının da dediyi kimi, yəni bir şəxsin cinayət törətdiyini bilmədən cinayət törətməsi və hadisə yerində olması əsasları ilə, xüsusilə də jurnalistlərə münasibətdə, xüsusilə də siyasətçilərə qarşı ifadələrin təhqir cinayəti olmaması, yəni dekriminallaşdırılması hallarına
rast gəlinməkdədir. Yekun olaraq isə hər hansısa bir ifadənin, sözün və yaxud da ki, paylaşımın təhqir, böhtan və yaxud da ki, mülki hüquq məsuliyyəti yaratması üçün qeyd etdiyim meyarlar lazımdır. Yəni yenidən qısa olaraq təkrar eləsək, məlumatın yayılması, məlumatın həqiqətə uyğun olmaması, məlumatın şəxsiyyətin ləyaqətini alçaltma mahiyyətini daşıması, eyni zamanda onu da nəzərə almaq lazımdır ki, yenə də qeyd etdiyim kimi, cinayət istiqamətinə gedəndə fərdlər sadəcə qarşı tərəfin cərimə olunmasına nail olurlar. Mülki hüquq istiqamətdə getdikdə isə ən azından müəyyən qədər bəlkə də o zərər varsa da onun kompensasiya olunması, üzr istəməklə, təkzib etməklə və sair nail ola bilirlər. Və cinayət istiqaməti fərdlərə, həmçinin qarşı tərəflərlə münasibətdə gələcəkdə çox çətinliklər yarada bilər. Bəlkə də ani bir hisslə real heç bir zərərə səbəb olmadan istifadə elədiyi ifadə onun gələcəkdə cərimə olunsa belə məhkumluğunu yaradır. Onun biznes fəaliyyəti varsa, biznes fəaliyyətinə, ictimai fəaliyyəti varsa, ictimai fəaliyyətinə təsir göstərir.